Əssalamu aleykum dəyərli müştərilərimiz. Növbəti sifarişlərimizi gətirmişik öz sahiblərinə. Deməli 20 yanvar ərazisindən xanım müştərimiz bizdən bizim Altaydan gələn Altay desert balından, Balakəndən gələn Balakən ağ akasiya balından, yenə Balakəndən gələn yeni məhsulumuz Balakən dağ cökəsi. Bunu xüsusilə qeyd edirəm, dağ cökəsi. Bir də deməli tahin, yəni küncü təzməsi ilə keçi buynuzu özünün qarışımıdır. Birlikdə qarışdırmışam özüm və yenidən bankalara boşaltmışam. Deməli sümük zəifliyində uşaqlarda, uşaqların saç problemlərində, dəmir çatışmazlığında çox faydalıdır. Belə etsək, orqanik vitamin, mineral deposudur. Digər müştərilərimiz elmlərdən, xalqlardan bizim yenə Altay desert balımızdan sifariş verib və xanım müştərimiz Nərimanov metrosu ərazisindən bizdən 3 ədəd Hiltit kapsulu sifariş verib. Bildiyimiz Hiltit qətranı deməli orqanik kapsullara doldurulub və içilməsi rahatdır, əlhəmdülillah. İyisi gəlmir, narahat etmir belə. Siz də sifariş verə bilərsiniz. Sifariş vermək üçün 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin.